Azərbaycan, dünyam mənim. Azərbaycan, qayalarda bitən bir çiçək. Azərbaycan, çiçəklərin içində qaya. Mənim könlüm bu torpağı vəsf eləyərək, Azərbaycan dünyasından bahar dünyaya. Azərbaycan, mayası nur, qayəsi nur ki, hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyilən dayağa dur ki, Füzulinin ürəyinə toxuna bilər. Oğulları kür gəzdirər biləklərində. Oğulların göz atəşi gözəl əridir. Azərbaycan səhərinin bəbəklərində qütb ulduzu, dan ulduzu gözəlləridir. Tariximə qara xətli, hicri, miladi. Qılınçların qan ağzı ilə yazılmadı mı? Babaların boz çöllərə bənzər muradı, üç rəng bayraq dalğasından yaz almadı mı? İllər olub kürələrdə dəmir olmuşuq. Sərhədlərdə dayanmışıq, küləkdən ayıq. Od gölündə, buz gölündə gəmi olmuşuq. Biz Bakının ilk səadət zatçılarıyıq. Min illərlə zülmətlərə yollar açıqdı. Dalğalandı sabirlərin ünvan dünyası. Azərbaycan qatarı da yollara çıxdı. Dağlanda qoda şərqin duman dünyası. Azərbaycan, mayası nur, qayəsi nur ki, hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, ana yurdun ürəyinə toxuna bilər.